İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Abşeron yarımadasında Bakı, Xırdalan və Sumqayıt ərazilərində su qıtlığı yaşanır. Əhali içməli suyla fasilələrlə təmin olunur. Hər dəfə su qıtlığı problemi yaşansa da suyun qiymətinin qaldırılacağı məsələsi də gündəmə gəlir. Bu dəfə də belə oldu. Belə ki, son günlər Azərsu Açıq Səhmdar Cəmiyyətinin suyun qiymətlərini qaldırmaqla bağlı Tarif Şurasına təkliflər hazırladığı barədə xəbərlər dolaşır. Gəzən söz söhbətləri görə suyun qiymətinin 2 manatlıq qaldıracağı gözlənilir. Bununla bağlı sorğunun Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayılı cavablandırıb. Onun sözlərinə görə belə bir məsələ gündəmdə deyil. Qeyd edək ki, Azərbaycanda suyun qiyməti sonuncu dəfə 2021-ci ildə qalxıb. Həmin ilin yanvarında Tarif Şurasının icrasında Azərsu Açıq Səhmdar Cəmiyyətinin təklifi əsasında əhali üzrə su təchizatı və tullantı sularının axıdılması xidmətinin tariflərinə yenidən baxılıb. Su təchizatı və tullantı sularının axıdılması xidmətinin fasiləsizliyinin təmin edilməsi və səhmdar cəmiyyətinin maliyyə təsərrüfat fəaliyyətinin sağlamlaşdırılması üçün 1 kubmetr su təchizatının tarifi ƏDV daxil olmaqla əhali üzrə Bakı, Sumqayıt, Xırdalan şəhərləri və Abşeron rayonu üzrə 70 qəpik, digər inzibati ərazi vahidləri üzrə 60 qəpik, tullantı sularının axıdılması xidmətinin tarifi isə ölkə üzrə 1 kubmetr üçün 30 qəpik səviyyəsində təsdiq edilib.